Əzli, salam əziz izləyicilər. Deməli biz bu gün proqramları necə çıxıdətə qoya bilərik, onu öyrədəcəm. Sən səhər də abunə olmayabsansə, abunə ol ki, bu cür təzvid olan davamını qaçırmayasən. Deməli bizə bunun üçün hansı tətbiq lazımdır? Bizə ayarlar tətbiqi lazımdır. Yəni başqa bir tətbiq lazım deyil. Bunu həm üzərindən göstərəcəm. Samsunglar isə də dəqiq araşdırmı etməmişəm və ona görə də araşdırmı etmədiyim üçün bir proqram var, onu deyə bilərəm. Dəqiq yəni araşdırmamışam ə, ayarlardan. Deməli bizsə ilk öncə keçək ayarlara. Bir az gözləyin, mən özüm gördüyünüz kimi koddadı deyəm. Bir çək dişir aşağı, əla ə, tətbiqlər. Tətbiqlər bölməsi dağıdılır. Sonuncu tətbiq ikili gördüyünüz kimi, burada mən kodu qoymuşam deyə göstərmir. Gəlir barmaq izi, həm barmaq izi, həm də simvol qoyur. Gördüyünüz kimi mən burada aktiv etdilər, bunlar hamısı, ə, yəni koddadır, digərləri kodsuzdur. Burada setrip proqramları sonra özümüz kod qoyuruq, barmaq izi qoyuruq belə dostlar. Və e, Samsung-larda isə bir, bir proqram nə idi? Gözləm e, dəqiq app loaduq. Gözləyək. Hmm, 26 megabayt olan proqram. telefonları proqramı bununla edə bilərik. Telefon tətbiqləri nömrə tətbiqidir. Barmağı iz pin telefonları, ə, yəni proqramları bar keçid qoymaq üçün bu tətbiqi, yəni tövsiyə edə bilərəm. Deməli belə dostlar, bu gününç bu qədər. Əgər videonu bəyəndinizsə, like atıb abunə olmağı unutmayın. Sağ olun dostlar. Növbəti videoda görüşənədək.